artroplastika, diz və but çanaq oynağının endoprotezləşdirilməsi əməliyyatları barədə Profesor İlqar Qasımov. Mən 8 ildə əziyyət çəkir ağrılardan, fərqli-fərqli konservativ müalicələr alıb, tabletka və s. Qeyd edim ki, iri oynaqlarda təəssüflər olsun, bütün dünyada problem yarananda orqanik, yəni başda dağılmalar və s. Təəssüflər olsun, əməliyyat yolunda həll olunur. Budun yuxarı üçdə birində oynaq nayəsində ağrı və çox vaxtı güzgülü ağrılar dizə olur. Və yanlış görürsəm ki, müalicə aparılır, dizi müalicə edirlər. Amma əslində irradiasyon güzgülü ağrılardır, dizə. Bir, qasıq nayəsində ağrılar, oynaq nayəsində. Və dizə də ağrı verir və basa bilmir insan, yəni yeriyə bilmir.